Sən evdən pul alıb çölə çıxan insansan. Sənin danışmağa birinci haqqın yoxdur. Bakıdan qayıtdım artıq, bildiyiniz kimi. Mən Bakıda idim, yeni il keçirmək üçün getmişdim və hardasa 3-4 gün qaldım, çox da qalmadım. Amma bu 3-4 gün ərzində gördüklərimi sizlə indi bölüşəcəm. Ola bilər ki, sən bu ölkədə, bu şəhərdə neçə vaxta yaşayırsan da baş verənlər sənə fərqli gəlmir və yaxud da ki, bu işin içində olduğuna görə sən heç fərqində də deyilsən bunu. Amma başqa biri gələn kimi mütləq ki, onu hiss eləyir. İndi mən də onu hiss eləyən biri kimi sənə gördüklərimi danışacağam və diqqətlə qulaq asmağında fayda var, çünki səni inkişaf elətdirə biləcək bir mövzudur bu və mən nələri görmüşəm, nələri yaşamışam, ondan xəbərdar ol. Deməli, birinci onu deyim sizə. Səhərdən axşama qədər televizora baxan insanlar var, türk serialına baxan insanlar var. Gözəl insanlar, televizora baxan insan heç vaxt uğurlu olmur. Televizorda verilən verlişlərin heç biri Ona baxan insanları uğurlu eləmək üçün hazırlanmayıb. Sadəcə onun nəzarət altında, sakitliyi altında saxlamaq üçün nəzərdə tutulub. Təsəvvür elə ki, bu qədər televizorə baxan insan birdən dayanır, televizorə baxmır. Nə edəcək? Təbii ki, özünü inkişaf elətdirməyə çalışacaq və başqa işlərlə məşğul olmağa çalışacaq. Vaxtını düzgün istifadə etməyə çalışacaq. Bu kimə lazımdır? Cəmiyyətə lazım deyil belə insanlar. Niyə? Çünki bu insanlar ağıllı insanlar sayılır ki, televizorə baxmırlar. Amma sən televizorə baxırsan, sən seriallara baxırsan, türk serialına baxırsan. Boş yerə beyinivə yeridilmiş manqurt kimi nə deyirlərsə ona əməl eləyirsən. Bundan uzaq durmaq lazımdır. Başqa bir məsələ. Atalar sözü və məsəllələr. Bütün günü səhərdən axşama qədər harda kimi gördümsə, hamı atalar sözü məsəli çəkməyə Ay gözəl insanlar, atalar sözü və məsəllərlə bu vaxta qədər beyni zəngin olan insan görməmişəm. Və yaxud da ki, bu atalar sözü misalları istifadə eliyərək uğur qazanan insan tanımıram, nə də sən tanımayacaqsan. Boş yerə məsəl üçün deyirəyik ki, səndən hərəkət məndən bərəkət. Bu sözü deyən insan gecə saat 3-ə 4-ə qədər TikTok-da oturub boş yerə vaxtını sərf eləyən, günorta saat 12-də 1-də yuxuda duran adamdır. Bu insan əgər özü dediyinə özü əməl eləsəydi, indi təmiz fərqli bir şeylə danışardı. Yoxsa boş yer atalar sözü misal çəkməzdir. Mən indi sizə başqa bir məsələdə deyim ki, ə, Azərbaycanda ə, gənc nəsil də bundan istifadə eləyir ki, televizor istəyirsən, aç televizorda görəcəksən. Nə bilim, çöldə kimlə danışırsan, danış, yanından keçsin. Ağzından 10 nəfərdən 29-unun atalar sözü məsəli çıxacaq. Bu normal bir şey de yox. Yenə də deyirəm, atalar sözü misal insanı uğurlu eləmir. Sadəcə bir neçə insanlar var ki, bu məsələləri çıxardıblar və insanlar nəzarət altında daim saxlanmalıdır və uğur qazanmamağa çalışır. Deyirsən ki, istisnalar var filan. İstisnalar nümunə deyil, yadında qalsın bu. Başqa bir şeyi sizə deyim. İnsanların pul qazanmaq yox, maaş almağa yönəlmiş beyni var pul qazanmaq nədir və maaş almaq nədir? Buların arasındakı fərqi özün bilirsən. Amma ki insan deyir ki, əşi Azərbaycanda hər şeyin biznesini yaradıblar. Məndən əvvəl o qədər adam yaradıb ki, bunu mən indi bundan sonra nə edəcəm? Bax belə düşünmə. Niyə görə? Azərbaycanda minlərdən çox ingilis dili müəllimi var, ingilis dili kursları var. Hamısı da qazanır. Və bu o deməyidir ki, minlərdən çox adam bu kursu yaradıb. Minlərdən çox adam ingilis dili tədris eləyir və mənə ehtiyac yoxdur. Mən deyim bundan sonra nəyinim? Yox. Sən də bundan sonra eləyə bilərsən. Sənin qatdığın dəyər var ora. Sənin bacarığından, billiyindən fərqli istifadə eləmək qabiliyyətin varsa sən də qazanacaqsan. O 1000 nəfəri də sən ləğv edə bilərsən. 1000 nəfərin içindən də, artığından da uğurlu ola bilərsən. Bu o demək deyil ki, 1000 nəfər artıq bunu yaradıbsa, deməli 1001 ehtiyac yoxdur. Və bu səhv fikirdir. Yadında qalsın, sənin özün, şəxsi dəyərin, şəxsi marağın, bacarığın və qatıp hər hansı bir işin içində uğurlu olmaq şansın 101%dir. Əgər görəcəyin işə 100% qatmırsansansa, bunun günahı səndədir. Başqa bir məsələ sizə deyim ki, boş yerə pul xərcləyən insanlar var, mənasız yerə pul xərcləyən insanlar var və pulun hardan gəldiyindən xəbərsiz olan insanlar var ki, O 920-21 yaşında insanlar evdən pul alaraq özünü belə güclü insan kimi hiss eliyir. Çöldə çıxır, gəzir, eliyir. Ay nə bilmək, bu insanın danışığına baxsan görərsən ki, fsioda, yəni bu insandan başqası yoxdur. Sən evdən pul alıb çölə çıxan insansan. Sənin danışmağa birincisi haqqın yoxdur. Başqa bir şey də deyim sizə ki, indi bu videoda deyirsiz ki, hər şey neqativdən danışılır, nə bilməyəm, hər məgəlir problemdən danışır, amma heç kim çıxış yolu göstərmir. Mən də günahlandırmağa çalışarsan, çünki e, beyin məsələsidir ki, sən məsələyə fərqli cür yanaşa bilərsən. Amma mən nə danışıramsa, bilib danışıram. Mən onun haqqında araşdırma eləmişəm, görmüşəm, bilmişəm, danışıram. Əgər sən mənim elədiklərimdən xəbərsizsənsə, mənim yaratdığım uğurlu olmaq üçün, pul qazanmaq üçün mentorluq proqramlarından məlumatın yoxdursa, faydalanmırsansə, yazılmırsansə, bunlar haqqında heç nə bilmirsənsə, bu sənin günahındır. Bu elə bir şeylərdən uzaqlaşmağın təmiz yolunu sizə göstərirəm. Mənim yaratdığım mentorluq klubları var ki, 3M klubu olsun, Money Makers klubu olsun, inteqrasiya olsun, xarizdə təhsil proqramları olsun. Kifayət qədər mentorluq proqramı var. Əgər sən bunlardan faydalanmamansansa, bunlardan xəbərin yoxdusa, məni günahlandıra bilmərsən ki, hamı gəlir elə problemdən danışır, heç kim çıxış yolu göstərmir. Mənim göstərdiyim çıxış yolu var və bundan da gərarlana bilərsən. Bütün rəylərdə də baxa bilərsən ki, mentorluq proqramlarına necə keçid eləyirlər. Bu videonun altında da görə bilərsən. Ümumi sizə deyim ki, çalışın televizirdən uzaq durun, sağlamlığınıza fikir verin və siz özünüz əgər özünüzü dəyişdirməyə çalışmaq istəmirsəsə bu problemdir. Bu böyük problemdir. Gecə gündüz əgər televizora baxırsansə, atalar sözü misal göstərirsənsə, bunun özü bir problemdir. Çalış belə şeylərdən uzaqdur. Özündən məğayət ol, uğurlar hələlik.